Jurnalistler yetişir, genç. Kızlar, hem olanlar. Bunlarınızı indirir. Sizin kimler mezdirin çok olsun ki. Bu mürtecek. Kasiyetli jurnalistler aradan çıksınlar. İnci jurnalistlerden mi? Evet. Çok iğne batıran jurnalistler. Son zamanlar bəzi media mənsubları şəxsi maraqlarını ümummilli maraqlardan üstün tutaraq ölkə kənarında Azərbaycanın varlığını həzm etməyən xarici qüvvələrin təsiri altında sosial mediada yalan məlumatlar yayan şəxslərin həmin paylaşımlarını saytlarında tirajlamağı özlərinə bir peşə seçiblər. Adətkar olan bu ünsürlər bu dəfə Azərbaycanın və Türk dünyasının sevimlisinə çevrilən vətənpərvər millət vəkili Qənirə Paşayevanı hədəf seçiblər. Sosial mediada qəhrəmana çevrilmək istəyən Həbib Müntəzir adlı bu ünsür sosial şəbəkədə millət vəkili Qənirə Paşayevanın həqiqətə uyğun olmayan əmlaklarının siyahısını paylaşıb. Ölkəmizdə qeyri-obyektivliyə adətkar olan bəzi saytlarda həmin yalan məlumatları tirajlamaqla sosial mediada paylaşıblar. Ümid TV olaraq ölkə mediasında belə xoşa gəlməz hallarla barışmadığımızdan Azərbaycanın düşmənlərinə xidmət edən sözü gedən ünsürə və ona ölkəmizdə media olaraq dəstək verən bəzi dırnaqarası media mənsublarına Qənirə Paşayevanın keçdiyi həyat yolunu xatırlatmağımızı özümüzə borc bildik. Məni zəyindirir. Sizin kimlər məzdirin çox olsun ki, ömürtəcək qasiyyətli jurnalistlər aradan çıxsınlar. Hər şeyi bu kadrlardan asanlıqla anlamaq olur. Ulu Öndər Heydər Əliyevin bu sözü bugünə qədər hər birimizin xatirindədir. Sizin kimi jurnalistlər çoxalmalıdır ki, bəzi mürtəcə jurnalistlər aradan çıxsın. İş fəaliyyətinə jurnalistikadan başlayıb millət vəkili statusuna qədər həyat yolu keçən Qənirə Paşayeva Azərbaycan və Türk dünyası üçün gecə-gündüz demədən çalışdı. Təkcə təmsil olunduğu Azərbaycan parlamentindən deyil, beynəlxalq yüksək tribunalardan Azərbaycanı və Türk dünyasını layiqincə təmsil edən Qənirə Paşayeva bugün Azərbaycanın və Türk dünyasının sayılıb seçilən xanım siyasətçilərindən birinə çevrilib. Onun bu uğurlarını həzm etməyən Həbib Müntəzir kimləri hələ də anlamadılar ki, sevilən millət vəkilinin bu uğurlu fəaliyyəti Azərbaycan dövləti və Azərbaycan xalqının bilavasitə uğurudur. Növbəti kadrları gözü kör ünsürlər üçün bir xatırlatma olaraq göstəririk ki, Azərbaycanın qeyrətli, vətənpərvər, xalqsevər qəhrəman simvollarına qara yaxmaq kampaniyasından əl çəkib, satıldıqları düşmənə xidmət etdikləri həyatı yaşamağa davam etsinlər. Çünki onlar Azərbaycanlı hesab oluna bilməzlər. Azərbaycanda həmin yalan məlumatları tirajlayanlar isə yəqin ki, səhvlərini anlayıb fəaliyyəti ilə ölkəmiz üçün xüsusi xidmətləri olan Azərbaycan xanımından üzr istəyəcəklər. Biz xatırlatdıq ki, nəticə çıxarsınlar. Görsün. İnsan bütün kararlar alınmış uluslararası organizasyonların uluslararası hukukla biz onu buradan beyan ediyoruz Türkiye'den. Biz bunu yapmayacağız diyor. Yani geri çekilmeyecek ne demek? Biz onu yapmayacağız demek. Yapmazsınız yaptırtarlar kardeşim rahatsız olmuyor onlar. O yüzden ki bunun başı zaten bunlardan kaynaklanır. Bakın hangi kitapları bırakmışlar. Bayak Barış isteyen toplum böyle kitap yazar mı? 1996'da Zori Balayan yazır. Okuyorsunuz 262. sayfalar. Kitabın ismine bakın. Ruhumuzun canlanması. Söylüyor. Ben kısa okuyayım. Kim yazmış? Lütfen. Zori Balayan. Ve Interpol'da Hocalı soykırımında direkt el olduğuna göre Interpol'da aktarmamıza rağmen Ermenistan onu barındırır ve vermedi uluslararası organ şey savaş aktardı. Suçlusu olarak savaş, kendisi kitabını yazıyor. Biz demiyoruz kendisi kitabını nasıl savaş suçlusu olduğunu lütfen kitabının ismi Ruhumuzun Canlanması 96'da bastırıldı. Sayfa 260-62 okuyun lütfen. Önce belki birileri 27 yıl geçti diyebilir ama bizim için 27 yıl geçmedi. Hala o çocukların çığlıkları kulaklarımızda. Çünkü Hocalı adlı bir şehir, bir kent Azerbaycan'ın, Türk tarihinin, Türk milletinin çok önemli bir tarihi kentini Ermenistan, işgalci Ermenistan yeryüzünden sildi. Yani bugün bir Alman, İngiliz, Fransız bir gazeteçi
Gidip de bugün biliyorsunuz Xocalı hala işgal altında, Ermenistan'ın işgali altında. Biz Xocalı adlı kent vardı, okul vardı, hastanesi vardı, kulübü vardı, şey vardı, kültür evi, kabristanlığı vardı. Biz oraları görmek istiyoruz deseler hiçbir şey yok. Tamamıyla yıkılmış, dağıtılmış, kabristanlığı bile mahvedilmiş. Neden? Çünkü kabristanlık bile bir milletin o topraklardaki varlığını gösterir. Onları, kabir taşlarını bile mahvetmişler. Yani yeryüzünden bir kent silindi.